الله أكبر لا إله إلا الله اللهم ربنا اللهم صل إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد Əziz müsəlmanlar, yaşadığımız bu dönəmdə, yaşadığımız bu əsrdə, yaşadığımız bu həyat mərhələsində müsəlman hökumətlərinin bir çoxlarında, müsəlman cəmiyyətlərinin, müsəlman toplumlarında baş vermiş parçalanmaq və aralarında olan mübahisələrin törənməsi sağlam iman sahibi üçün üzücü bir haldır. Müsəlmanların səflərinin parçalanması, səflərinin bölünməsi aralarında onları zəiflədici mübahisələrin törənməsi İslam aləminin ən böyük düçar olduğu müsibətlərdən biridir. Allah Azze ve Celle bu ümmetin izzeti, bu ümmetin geleceği, bu ümmetin başı dik şekilde yaşamasının sebeplerini Kur'an-ı Kerim'de bizlere hemçinin Peygamber sallallahu aleyhi ve sellem sünnesinde beyan etmiştir. Toplanmak, beraber olmak, Haq dinin üzərində cəm olmağı Allah Azzə və Cəllə bütün müsəlmanlara vacib etmişdir. Haq din, gerçək din, İslam dinidir. O din ki, Quran və sünnənin mənbəyindən götürülərək təqdim olunmuşdur. Əziz qardaşlarım, əgər bir devlət, bir hakimiyyət, Bir toplum izzət içərisində yaşamaq istəyirsə, huzur içərisində yaşamaq istəyirsə, mütləq orada yaşayanların bərabər olması lazımdır. Doğru inanc üzrə cəm olmaları lazımdır. İstərsən dövlətlərdə, istərsən cəmaatların, toplumların arasında olsun, harada ixtilaf olarsa, orada müsibət, orada sıxıntı, Orada kədər çoxalar. Allah Azze ve Celle Kur'an-ı Kerim'də buyurur. وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allah'ın ipinden möhkəm yapışın. Əsla parçalanmayın. Abdullah ibn Mes'ud radiyallahu anhu deyir ki, Allah'ın ipi, yəni cemaat olmaqdan, birlik olmaqdan, bərabərlik olmaqdan möhkəm yapışın. Müsəlmanlar nə zaman parçalansalar, düşmənlərinə yem olacaqlar. Müsəlmanlar nə zaman səhflərini bölsələr, zəifləyib əlindəki imkanlarını düşmənlərə buraxacaqlar.
Nə zaman müsəlmanlar zəifləsələr, parçalansalar, düşmənlərinin qabağında diz çökərək zillət həyatını yaşayacaqlar. Möhtərəm qardaşlar, ona görə İslam dinində parçalanmağın qarşısını almaq üçün Allah bütün kiçik və böyük yolları göstərmişdir. Parçalanmağa səbəb olan bütün vəsilələrdən istər böyük olsun, istər kiçik olsun Allah Azza və Cəllə çəkindirmişdir. Ən çox müsəlmanların zəifləməsinə, parçalanmasına, darmadağın olub heybətlərinin getməsinə səbəb müsəlmanlar aralarında olan hər hansı bir ixtilafda özlərinə şəriəti hakim tutmamalarıdır. Allah Azza və Cəllə Qur'an-ı Kerimdə buyurur: Fələ və rabbikə lə yu'minunə həttə yuhəkkimukə fīmə şəcərə beynəhum thümmə lə yəcidu fī ənfusihim hərəcən mimmə qadaytə və yusəllimu təslimə. Sənin Rəbbinə and olsun ki, onlar aralarında düşən ixtilafda səni hakim tutmadıqca, sən verdiyin hökmə razılıq bildirib təslim olmadıqca sənin Rəbbinə onlar iman etmiş olmazlar. İslam sadəcə saqqal buraxmaqdan ibarət deyil. İslam sadəcə balağı qısaltmaqdan ibarət deyil. İslam sadəcə hicab taxmaqdan ibarət deyil. Bunların hamısı İslamdan bir hissədir. İslamın ən təməl məsələlərindən biri də ixtilafın çözümünü Allahın şəriətində axtarmaq, buna vəsilə olan hökmü şəriətə qaldırmağa cəhd göstərməmizdir. Ona görə əziz müsəlmanlar, harda olursa olsun, hakim və məhkum, devlet və toplum fərqi yoxdur. Əgər insanlar ixtilaflarının çözümünü şəriət işığı üslubunda axtarmazsa, o məsələ qiyamət gününə kimi çözümsüz qalar. İnsanlar daimi şəkildə çalışıb, ictihad eləyib, milləti bir araya gətirmək üçün qanunlar, sistemlər uydururlar. Qanunlar, sistemlər yazırlar və bunlara üzərinə insanlardan tətbiqat gözləyirlər. Amma nə qədər qanun olsa da, devlət öz təminatını həyata keçirmək üçün, əmin amanlığı tətbiq eləmək üçün nə qədər insan ağlından ibarət olan konstitusiya təşkil etsə də, devlətlərdə olan cinayətlərin qarşısını almağı qeyri-mümkündür. Çünki doğru inanc ədalətin təmənidir. Doğru inanc əmin amanlığın təməlidir. Doğru inanc sülhün və huzurun məstəridir. Nə qədər konstitusiya qanunları şiddətli şəkildə maddələr yazmış olursa olsun, tarix onu sübut eləyir ki, heç bir devlətdə cinayətin qabağını heç bir türlü ala bilmirlər. Hətta bir çox dövlətlərə hakimiyyət eləyən böyük və güclü dövlətlər öz devlətinin içində əmin amanlığı təmin eləyə bilmirlər. Evində insan özünü əmin hiss eləyə bilmir. Ticarətində insan özünü əmin hiss eləyə bilmir. Bir çox devlətlərdə intihardan tutmuş cinayətlər, narkotik maddələri, adam öldürməklər, insan bəşər orqan ticarəti, bir çox cinayətlərdə minlərcə, əksinə milyonlarca insanlar qurban olurlar. Həlak olurlar, ölürlər. Gəlin, baxın, İslamın hakim olduğu, İslamın insanlara, insanların arasında tətbiq olan olunduğu dönəmə, nəinki cinayətlər, hətta sədəqə verməyə adam tapmırdı. Umar ibn-i Xattab radiyallahu anhu, sahabələrdən birini gətirir, Mədinəyə qazi təyin eləyir. Hakim təyin eləyir. Qazinin işi nədir, qardaşlar? Hakimin işi nədir? İxtilaf olan müsəlmanların arasında hökum verməkdir. Müsəlmanların arasında ədaləti tətbiq eləməkdir. Məzlumun yanında olub, zalimin əlindən alıb, haqq sahibinin haqqını qaytarmaqdır. Bir ay keçir. İki ay keçir. Üç ay keçir. Bir il keçir. İki il keçir. Qazinin yanına bir insan gəlmir. Vərəqini yazır Ömər ibn-i Xattaba,
istifasını istəyir. Deyir, mən tək başıma hakimiyyət diyarında otmaqdan yoruldum. Kimsə mənim yanıma məsələni çözməyə gəlmir. Çünki müsəlmanların hamısı şəriəti öyrənərək haqq hüququ bildikləri üçün kimsə kiminsə haqqına girmədiyi üçün əmin-amanlıq təmin olmuşdur. Ömər ibn Xattab radiyallahu anhu məscidin bir gün kölgəsində yatarkən qeyri-müsəlmanların səfiri gəlir Ömər ibn Xattabla görüşməyə. Soruşur ki, sahabələrdən müsəlmanların lideri, müsəlmanların xəlifəsi ilə mən necə görüşə bilərəm? Hansı sarayın arxasındadır? Onu görməm üçün neçə qapılar açılmalıdır? Neçə sərhədlərdən keçməliyəm? Deyir, bunlara zəhmət yox, bunlara gərək yoxdur. Ömər ibn Xattab bu divarın arxasındakı kölgədə torpağın üstə uzararaq yatmış haldadır. İnanmır, elə bilir ki, səfirlə istehza eləyir. Nəhayət, gərçəkdən Ömər ibn Xattabın kölgədə yatdığını görür. Nə qoruyucusu var, nə də ətrafında adamlar. Yanına gəlir, Ömər ibn Xattaba deyir ki, Həkəmtə, fəədəltə, və əmintə fənimtə. Hökum etdin, adil oldun, əmin amanlığı təmin elədin, ona görə də rahat başını qoyub yata bilirsən. İslamın tətbiq olunduğu dönəmlərdə cinayətlər yox idi, əziz qardaşlarım. Nə zina, nə fahişəlik, nə narkotik, nə adama qəsd eləmək, heç bir şey olmurdu. Əgər sən insanların əqidəsini pozuq saxlayarsansa, insanların inancını çürük saxlayarsansa, insanların arasında əxlaqsızlıq və Allaha inamsızlıq yayarsansa, hətta millətin yarısını polis eləsən, millətin yarısını istihbarat orqanları eləsən, əmin amanlığı yetəri qədər təmin edə bilməyəcəksən. Bunu, bu sistemi qurarkən, istədiklərini yerinə yetirməyən dövlətlər şikayət eləyir. Ona görə, əziz qardaşlarım, cinayətin qabağını alan ən böyük səbəb insanların sağlam və doğru əqidəyə sahib olmalarıdır. Və müsəlmanların və bir cəmiyyətdə yaşayan insanların bir və bərabər olmalarıdır. Hətta müsəlman toplumlarında yaşayan yahudi və xristiyanlar da həmin əmin-amanlıqdan payları var idi. Onlara da kimsə toxunmazdı. Hətta İslam ışığı, İslam kölgəsi altında yaşayan kitab əhlinin qorunması, onların mülklərinin hifz olunması İslam hakiminin əsas görevlərindən biri idi. Əziz qardaşlarım, şəriət insanın sadəcə məsciddə necə namaz qılması lazımdır, onu öyrədən bir amil deyil. Şəriət insanın həyat sistemini quran, dünyanın nizamını geliştirən, həyatı zülmətdən çıxardan bir qanundur. Ona görə Allah Azzə və Cəllə Qur'an-ı Kerimdə buyurur ki, O bu Qur'anı hidayət üçün həyatlar tənzimlənsin deyə nazil etmişdir. Muhammed sallallahu aleyhi ve sellem səhih hədistə buyurur, İnnallaha yarda ləkum sələtən və yəkrahu ləkum sələtən. Allahın sizdən meydana gələn əməllərin üçündən xoşu gəlir, üçündən isə Allah nifrət eləyir. Allahın xoşuna gələn əməllərdən Ən təbuduhu və lə tüşriku bihi şeyən. Tək Allaha ibadət etməniz, heç bir şey Allaha ortaq qoşmamanız. Kim olursa olsun, daş olsun, qəbir olsun, ziyarat olsun, pir olsun, övliyə olsun, peyğəmbər olsun, mələk olsun, nə olursa olsun, heç bir şeyin əsla haqqı yoxdur ki, ona ibadətin hər hansı bir növü sərf olunsun. Yalnız və yalnız ibadət Allahadır. Allahdan başqa nə kimsə ibadətə layiq deyil, nə istəyənləri, istənilənləri verməyə qadir deyil, xeyr və şər əlində olan yalnız uca Allahdır. Birinci, tək Allaha ibadət etmək, ona heç bir şeyi şərik qoşmamaq. İkincisi, وَاَنْ تَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allahın ipindən möhkəm yapışmanız
Qurandan, sünnədən, şəriətdən və parçalanmamanızdır. Parçalanmamaq, bir olmaq, bərabər olmaq Allahın əmr etdiyi və razı qaldığı əməllərdəndir. Ona görə qardaşlar, nə zaman harda birlik olubsa, orada dirilik olur. Harda birlik olubsa, orada huzur olur. Harda birlik olubsa, orada həyat olur. Harda birlik olubsa, orada xoşbəxtlik olur. Bunlar qalxan yerdə isə bunların tam əks mənasını ifadə edən hallar olmuşdur. Əziz və möhtərəm müsəlmanlar, cəmaatın parçalanmasına səbəb olan insanlar Allahın düşmənləridir yer üzərində. Fitnə törədən insanlar şəxsi mənfəətləri hesabına Allahın qəzəbinə düçar olmuş insanlardır və İslam dinindən payını, gərçək mənada payını itirmiş insanlardır. İbni Əbi Şeybə rahiməhullah Musannaf kitabında gətirir Hüzeyfət İbnil Yəməninin belə dediyini: Mən fəraqəl cəməə şibran fəraqəl İsləm. Kim cəmaatdan bir qarış uzaqlaşarsa, kim cəmaatdan, birlikdən, bərabərlikdən bir qarış qırağa çəkilərsə, o İslamdan qırağa çəkilmiş olur, dindən, imandan çəkilmiş olur. Ona görə bərabərliyə çağırmaq, birliyə çağırmaq, yumruq kimi olmağa çağırmaq Əhl-i sünnə vəl cəmaanın imanının əqidəsinin təməllərindəndir. Vay olsun o kəslərə ki, vay olsun o kəslərə ki, şəxsi mənfəətlərinə görə, öz çıxarlarına, öz huzurlarına, həyat təminlərinə görə müsəlmanların arasında nifaq soxaraq müsəlmanların səflərini parçalayır və sonra onunla özünə, özündə huzur qazanmağını düşünür. Allah Azza və Cəllə müsəlmanları öz mənfəəti hesabına parçalayan parçalanmağa səbəb olanları ahirətdən qabaq bu dünyada rüsva eləsin. Allah Azza və Cəllədən diləyirəm ki, onların bayrağını və kəliməsini əsla bu dünyada qaldırmasın. Allah Azza və Cəllə onun şəriətini insanların doğru şəkildə çatdıran insanlara yardım eləsin və müsəlmanların bir araya gəlmələri üçün onlara kömək eləsin. Əziz müsəlmanlar, ən böyük parçalanmağın bədəlini parçalanan insanlar ödəyir hər zaman. Mason sistemində bir qayda var. Masonların, siyonistlərin konstitusiyasında bir qayda var. Parçala və hakim, parçala və hökm et. Onların siyasəti daima toplumları və qurumları parçalamaqdır ki, hətta hakim olsunlar. Aralarında olan təsirli insanlarla onları bir-birlərinə vursunlar. Əgər müsəlmanlarda bugünkü gündə təhsil səviyyəsi, elm səviyyəsi yüksək dərəcədə olarsa, düşmənlərin onları parçalamaq üçün qurduqları oyunları da anlayarlar. Kaş ki, müsəlmanların bir çoxları yeməyinə, içməyinə, paltarına verdikləri önəm qədər önəmi şəriətə vermiş olalar. Necə maraqlanırlar yeməkləri ilə, içməkləri ilə, geyimləri ilə, keçimləri ilə. Kaş ki, bunun bir hissəsi qədər o marağı, o həyəcanı, o istəyi mənsub olduğu dinlərinə verəydilər. Çox şeyin kəşf olunduğunu görərdilər. Çox həqiqətlərin farkına varardılar. Baxın, ixtilaf eləməyin ən böyük təsiri ixtilaf eləyən insanların tez, gec həlak olmalarıdır. Həlak oluruq da zaten. İslam aləminə baxın. İslam aləminin durumuna baxın. Ya müharibədə qətl olunurlar, ya işğallarda qətl olunurlar, bundan salamat qalan da acından ölür. Bir tərəfdə Somaliyaya baxın. Somaliyanın əksər sakinləri müsəlmanlardır. Ananın gözünün qabağında (gülüyor)
körpə uşağı ölür. Ananın gözünün qabağında acından uşağı ölür. Qabağında uşağı quruyur. Döşündə süd olmur. Və özü də ölür. Və hər gün yüzlərcə niyə yardım olunmur? İslam aləmində deyilmi petrol? Təbii sərvətlər İslam aləmində deyilmi? Müsəlmanlar deyilmi qərb ölkələrində milyardları xərcləyərək piylənmiş qarındakıları piyləri əritməyə pul xərcləyənlər? Yeməkdən, içməkdən qarınlarına yığdığı piyləri əritmək üçün milyonları xərcləyən onlar deyilmi? Hamısının bu səbəbi bir tərəfdə müharibələrdə həlak olmaq, o biri tərəfdə acından ölmək, İslam aləminin parçalanmış duruma düşməyidir bunun səbəbi. Baxın, Muhammed sallallahu aleyhi ve sellem nə deyil? Buxarədə hədis: Lə təxtəlifu fə innə mən kənə qabləkum ixtələfu fə hələku. Bu hədisi buradan çıxmamış hamınız əzbərləyin. Buradan çıxmamış hamınız əzbərləyin. Övladlarınızı əzbərlədin. Zövcələrinizi əzbərlədin. İxtilaf etməyin. Sizdən öncəki ümmətlər ixtilaf elədi və həlak oldular. Həlak. Həlak olmaq acından, süsündən, müharibələrdə nə olursa olsun, nəticə həlak olmaqdır, yox olmaqdır. Ailə də elədi. Ailə. Ailəndə ixtilaf salarsansa, sənin ailən dağılır. Bir ailədə ixtilaf olarsa, ər-arvad arasında, ata-oğul arasında, ata-bala arasında, kim olursa olsun, o ailə dağılır. O ailə uçur. O ailə zəifliyir. O ailə pis, rüsvay şəkildə üzvlər həlak olub gedir. İxtilafa son qoymamız lazımdır, əziz qardaşlarım. İstərsən ailəmizdə, İstərsən dostlar arasında, istərsən bir mərhələnin sakinlərinin arasında, harda olursan olun, ixtilaf, mübahisə, dartışma, nifaq, bunların hamısını bacardığımız qədər qırağa atıb, bərabər və bir olmağa çalışmalıyıq. İkinci, ixtilaf olmaq bərəkəti qaldırır. Bərəkət olmur. Əgər bir ailədə, adicə baxın qardaşlar, bir ailədə, bir gündə 10 min dolar pul qazan, 50 min dolar pul qazan, milyonların olsun, sən o pulun əsla ləzzətini almırsan, əgər sənin ailəndə ixtilaf varsa, həmçinin toplumlar və cəmaatlar da elədir. Ona görə, əziz qardaşlarım, baxın, Allah Qurani Kərimdə nə deyir? Və ati'u Allaha və rasuləhu və lə tənəzəu fətəfşəlu və tədhəbə rihukum və asbiru innəllaha məəssabirin. Allaha və onun rasulünə itaət eləyin, onun yolu ilə gedin, mübahisə törətməyin, sporlaşmayın, ixtilaf eləməyin, çünki siz zəifləyərsiniz, heybətiniz gedər, səbirli və təmkinli olun, Allah səbir edənlərlə bərabərdir. İmam-ı Razi rəhməhullah deyir ki, tartışmaq insanları iki müsibətə düçar eləyir. Birincisi, zəiflədir və düşmənə adamı yem eləyir. İkincisi də toplumları darmadağın eləyir. Ona görə, birlik istəyən, bərabərlik istəyən, güclü olmaq istəyən, huzur içində yaşamaq istəyən, bərabərliyi, birliyi təmin eləmək üçün hər şey etməlidir. Allah bizə iştifaq faydalanlardan etsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizi əməl etmək nəsib eləsin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Bizləri bərabərliyə, birliyə və əminəmanlığa dəvət edənlərdən etsin. Parçalanmaqdan, nifaqdan və onun əhlinin şərindən Allah qorusun. Və qul mə təsməun və əstəğfirullah ləzimə li və ləkum və lisəir ləmüslimine min kulli dəmb fəstəğfiruhu innəhu huvəl-ğafurur rahim.
الحمد لله وكفى والصلاة والسلام على نبي الله المصطفى وعلى آله وصحبه ومن والاه أما بعد. Parçalanmağın parçalanmağa, ixtilaf eləməyə, yurtların və cəmaatların dağılmasına səbəb nə varsa, İslam dini hamısını qadağan eləyir. Ona görə ən böyük səbəblərdən biri həsəd və paxıllıq eləmək. Yanındakı insan hansı zirvəyə çatırsa çatsın, malında, pulunda, vəzifəsində, gücündə, gözəlliyində, elmində əsla paxıllıq eləmə. Əsla kiməsə həsəd eləmə. Allahı yaradan insandır, insanların payını bölən. Allah insanı yaradan Allahdır, insana nəsibini, payını verən, onun rızqısını bölən. Sən paxıllıq eləməklə, həsəd etməklə özündən başqa kiməsə zərər verməyəcəksən. Muhammed sallallahu aleyhi ve sellem buyurur: "Lə təhəsədu, bir-birinizə həsəd paxıllıq etməyin. Və lə təbağadu, bir-birinizə nifrət eləməyin. Və lə tədəbəru, bir-birinizdən üz çevirməyin. Və lə yəbi' ba'dukum alə bey'i ba'd, bir-birinizin alış-verişinin üzərinə alış-veriş etməyin. Və kunu ibadallahi ixvana, ey Allahın qulları qardaş olun." Qardaş olun. Həsəd, paxıllıq, üz çevirmək, nifrət, bunların hamısı zülmə qapı açır və müsəlmanların cəmiyyətinin ortasını dağıdır. Ona görə, əziz qardaşlarım, nə qədər bizlər dini tövsiyələrlə bizi yoxdan var edən Allahın öyüd nəsiyyətləri ilə həyatımızı düzənləyəcəyik, Allah bizi bütün sıxıntılardan çıxardacaq. Bütün kədərimizi sevinclə dolduracaq. Allah Azza və Cəllə bizim itirdiyimiz onun üç yolunda hər şeyin əvəzini qat-qat verəcək. Nə zaman həyatımızı Allahın şəriəti ilə deyil də, öz nəfsi istəklərimizlə, həlak edici şəhvətimizlə, öz arzularımız, xəyallarımız və naqis olan ağılımızla düzənləməyə çalışacağıq, palçığın içində çabalayaraq batanın gününə düşəcək. Bütün kədər və gəmi üzərimizdə cəm eləyəcək. Hətta malımız, pulumuz olsa da onu əsla dadını çıxara-çıxara xərcləyib yeyə bilməyəcək. Bunu bilmək insanı bir çox şeylərdən qurtarır və insanın gözündəki pərdəyi qaldırır. Allah Əzzə və Cəllədən gözəl adları ilə, uca sifətləri ilə diləyirəm ki, bizləri daimə bərabər etsin. Amin. Daimə bir etsin. Amin. Daimə mehriban etsin. Amin. Tüm müsəlmanları kitab və sünnəyə qaytarsın. Amin. Müsəlmanları onların imanını çürüdən bütün vəsilələrdən qorusun. Amin. Və müsəlmanlara güc versin, izzət versin, iman versin, təqva versin. Düşmənlərindən Allah xilas eyləsin. Amin. O yerdəki müsəlmanların qanı tökülür. Müsəlmanlar əzab əziyyət çəkir, əsirlikdədir, yaralıdırlar, xəstədirlər. Allah onlara yardım eyləsin. Allah onlara kömək olsun. Allah Azzə və Cəl onların yanında olsun. Onlara, müsəlmanlara kimlər zülm eləyir, kimlər zülmə vəsilə olur, Allah Azzə və Cəl onları həlak eyləsin. Onların həlakını onlardan sonra gələn bütün zalimlərə ibrət eyləsin. Allah Azzə və Cəl-dən diləyirəm ki, bizləri müsəlman olaraq yaşatsın və müsəlman olaraq öz huzuruna köçməyi nəsib eyləsin. Son nəfəsimizdə kəlmə şəhadəti ürəklə deməyi nəsib eyləsin. Allah Azza və Cəllədən diləyirəm bizləri peyğəmbərlərlə, sıddıqlarla, şəhidlərlə, salih insanlarla həşr eyləsin. Və Muhammed sallallahu aleyhi və sələmin sahib olduğu Kövsər bulağından doya-doya içməyi nəsib eyləsin. Və sallallahu aleyhi və sələmə barik alə nəbiyyina Muhammed və alə əlihi və sahbihi əcməyin.